Artıq bir neçə gündür ki, sosial şəbəkələrdə müəllim-şagird münasibətlərinin pozulması ilə bağlı məsələlər əsas müzakirə mövzusuna çevrilib. Buna səbəb isə Bakı məktəblərinin birində müəllimin şagirdi döyməsi xəbərinin yayılmasıdır. Daha dəqiq desək, müəllimin şagirdi döyməsi faktının aşkarlanmasıdır. Bu cür hallar bir daha onu göstərir ki, bəzi məktəblərdə hələ də müəllim-şagird münasibətləri düzgün səviyyədə qurulmur. Hətta mən deyərdim ki, ibtidai siniflərlə ayrıca psixoloq məşğul olmalıdır, 5-11-ci siniflərlə ayrıca psixoloq məşğul olmalıdır, hətta müəllimin özü ilə də məşğul olan psixoloqların olması məktəbdə pis olmazdı. Bəzən elə kollektivlər olur ki, orada müəllimin özünün psixoloji yardıma ehtiyacı olur. Müəllim şagirdi tərbiyə məqsədi ilə onların yol verdiyi səhvləri görə cəzalandırarkən fiziki güc tətbiq edə bilməz. Düzdür, valideynlər müraciət edir, uşağı vermişəm sizə, sizin də döyə bilərsiniz. Amma biz bunun tərəfdarı deyilik. Çünki zorakılıq görən uşağın psixologiyasında kobud münasibətlər dərin izlər buraxır ki, bu da gələcəkdə onun cəmiyyətimiz üçün yararlı bir insan olaraq formalaşmasına maneçilik törədir. Biraz bizi danlayırlar, amma əl qaldırmırlar. Sakit-sakit bizi başa salırlar, bizə nəsihət verirlər. Gecikəndə də müəllimə həmin o şagirdi danlamır, sadəcə ona yavaş-yavaş başa salır. Əl qaldırmırlar bizə müəllimimiz. Biz bilməyəndə, müəllimə deyəndə sualları müəllimə bizə izah edir, başa salır. Müəllim uşağı döyməməlidir. Nəsə ayaq üstə saxlasın, ona mən razı olaram. Amma döymək yox, mən razı olmaram şəxsən. Uşağı döyməyin dərs öyrətmək olmaz olur. Uşağı ələ almaq lazımdır. Əgər şagird dərsi pozarsa və ya məktəb qaydalarına riayət etməzsə, həmin şagirdin sinifi dəyişdirilə, yaxud da məktəbdən xaric oluna bilər. Bir-iki kəlmə söhbət edən sonra görürəm ki, yox, mən bunu sinif qarşısında, müəllim qarşısında mən buna nəsə fərdi yanaşa bilmərəm. Mən onu sadəcə otağa gətirirəm, fərdi söhbətə edirəm. Hər bir yaş dövründə hansı problemlər ola bilər, onları bilməlidir ki, onlara yanaşma tərzini öyrənsə, məncə konflikt yarana bilməz. Əgər şagirdə qarşı kobudluq edən müəllimin təlim-tərbiyədə yol verdiyi digər pozuntular da təsdiqlənərsə, o müəllimlik fəaliyyətindən uzaqlaşdırıla bilər. Müəllim şagirdə bütün hallarda əl qaldıra bilməz. Əgər bu baş verərsə, əlbəttə ki, bu məktəb rəhbərliyi tərəfindən dərhal sezilməlidir, bu bilinməlidir və müvafiq tədbir görülməlidir. Müəllimlər xəbərdarlıq edirə bilər, töhmət verilə bilər, əlbəttə ki, ona son xəbərdarlıq edirə bilər. Müəllim-şagird münasibətlərində baş verən nöqsanların səbəbini təkcə məktəbdə görmək olmaz. Unutmayaq ki, şagirdə tərbiyə verən əsas tərəf elə valideynlərdir. Ona görə də bu məsələnin həllində müəllim-valideyn əməkdaşlığının qurulması mütləqdir.